Yaxın şərqdə bu dəqiqə ən deməli maraqlı trenddə olan, müasir deməlisə, trenddə olan mövzulardan da biri nədir? Rusiyanın vasitəçiliyi ilə Türkiyə prezidenti ilə Suriyə prezidentinin Bağdatda bu yaxınlarda keçirilməsi planlaşdırılan görüşə. Burada İran yoxdur, İran kənardadır. Bəli. Və təqribən 2 il bundan əvvəl də Rusiyanın vasitəçiliyi ilə belə bir görüş planlaşdırılırdı. Yenə də İran kənardaydı, amma bu görüş baş tutmadı. Bu görüş müxtəlif proseslər baş verdi, yan etkilər oldu və baş proses kənara çıxdı. Yəni bu mənada Rusiyanın özü də İran-İsrail müharibəsinin baş verməsində maraqlıdır və ya maraqsızdır. Bununla bağlı kifayət qədər ciddi arqumentlər və bununla bağlı kifayət qədər maraqlı bir təhlil gəlir ki, Rusiya bircə şey lazımdır ki, bu dəqiqə bütün Qərbin, Amerikanın diqqəti ora yönəlsin, Ukrayna bir, tərəfdən boşalsın. Bu bir və ikincisi, Rusiya ümumiyyətlə Ərəb baharından sonra yaxın şərqdən Sovet imperiyası dağıldıqdan sonra ilk dəfədir ki, tamamilə sıxışdırılıb çıxarılmaq təhlükəsi ilə üz-üzə qaldı. Və bu səbəbdən də Liviyada tam olaraq öz gücünü ortaya qoydu. Xəlifə Haftarla bağlı olan olaylar nəzərdə tuturam. Özünü saxlaya bildi. Suriyada bir mənalı şəkildə Əsədə deməli müqavimətdə dəstək verdi və indinin özündə də bu dəstəyini bir mənalı şəkildə davam etdirməkdədir. Hətta son 2 günün Suriyada baş verən proseslərlə bağlı məlumatlarını Suriyada olan əşirət qüvvələri ilə döyüşlər məsələsini və eyni zamanda da hava zərbələrinin endirilməsi məsələsini nəzərdə tuturam. Yəni bunu biz deməli görə bilirik. Və burada deməli nə bir nəticə çıxartmaq olar əslində. Rusiya yaxın şərqdə öz oyununu oynayır. Rusiya yaxın şərqdə maksimum dərəcədə öz nöqtələrini qoruyub saxlamağa çalışır və təbii ki, mümkün İran-İsrail müharibəsinin olması Rusiyaya təkcə Ukrayna-Rusiya müharibəsindən diqqəti yayındırmaq üçün deyil, həm də İranın zəifləməsi. İranın müəyyən mənada zəifləməsi və Rusiyanın İranla ənənəvi olaraq bölüşmək məcburiyyətində qaldığı nöqtələrdə öz gücünü artırması üçün lazımdır. Və buna görə də o hətta Türkiyə faktorundan da yararlanır. Türkiyə ilə də müəyyən bir danışıqlar gedir. Əgər bu yıl məsələn Əsədlə Türkiyə prezidentinin Ərdoğanın görüşü planlaşdırılırsa və burada Rusiya önəmli faktor kimi özünü doğruldursa, özünü qabarıq şəkildə göstərsə, bu İranı təbii olaraq narahat edəcək. Əlbəttə. Çünki Suriya İran üçün vazkeçilməz bir nöqtədir. Və yenə də qayıdıram İsrailə ki, biz İsrail dedikdə yalnız İsrail iqtidarını nəzərdə tuta bilmərik. İsrailin içində kifayət qədər ciddi qüvvələr var. İsrailin içində kifayət qədər bir-birinə müəyyən mənada həm yaxın şərq bölgəsi ilə bağlı, həm Fələstin məsələsi ilə bağlı, həm qərblə münasibətlər açısı baxımından ziddiyyətdə olan tərəflər var. Nə Aşkinazilərdən tutmuş, nə bilim müxtəlif İsraildəki hərəkətlərə qədər. Və İsraildə son 2 ildə Netanyahu hökumətinə olan müqaviməti də biz bilirik, siyasi müxalifət məsələsi. Amma bayaq çox gözəl haqlı olaraq qeyd elədi Asif. Yəni burada söhbət nədən gedir? Burada söhbət ondan gedir ki, yaxın şərq problemi elə bir həddə, elə bir səviyyəyə gəlib çatıb ki, yalnız xarici faktorlar deyil, daxili faktorlarda da burada önəmli rol oynayır. Və istər Amerikada, istər İsraildə, istər İranda, hətta Türkiyədə bir-birinə zidd olan müxalif qüvvələr təzyiq aləti kimi bir-birinə qarşı məhz yaxın şərqdə baş verən prosesləri ön planda tuturlar. Bu gün Netanyahu-ya müxalif olan siyasi müxalifət qüvvələri faktiki olaraq bundan Netanyahu-ya təzyiq aləti kimi istifadə edir. Və bir şey də unutmayaq ki, Rusiya və yaxud da Avropada hətta bəzi qüvvələrə ona görə İsrail-İran müharibəsi lazımdır ki, Amerikadakı seçkilərə də təsir edir. Bəli, bəli.